Bakının Səbay rayonunun gənc qızları narkokuryerliyə cəlb edən şəxs saxlanılıb. Ondan 17 kilogram narkotik vasitə götürülüb. Səbayıl rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Sumqayıt şəhər sakini Ramilə Qurbanova saxlanılıb. Onun üzərindən şəxsi istifadəsi üçün əldə etdiyi narkotik vasitə heroin aşkar edilib. Ramilə Qurbanova heroini Emil adlı tanışından aldığını və onun göstərişi ilə narkokuryerliyə cəlb olunduğunu bildirib. Ancaq bilirdi ki, narkotik istifadə edirəm, Emil adında şəxslə alır bunları. İdarə əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirlərinin davamı olaraq Ramilə Qurbanovaya narkotik vasitələr satan Salyan rayon sakini Emil Hacıyev də qısa zamanda Səbayıl rayonu ərazisində saxlanılaraq istintaqa təqdim edilib. Onun üzərindən və yaşadığı evdən 2 kilograma yaxın heroin, metamfetamin, 15 kilogram marihuana, 56 ədəd psixotrop tərkibli metadon, həmçinin priqabalin həbi, narkotik vasitələrin satışı və istifadəsi üçün nəzərdə tutulan 3 ədəd elektron tərəzi, bank kartları, qeyd dəftərçələri, narkotiklərin onlayn satışı ilə məşğul olduğunu sübut edən qəbzlər və sair maddi sübutlar aşkar edilib. Emil Hacıyev paytaxt ərazisində narkotiklərin satışı ilə məşğul olduğunu etiraf edib. O, narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu Əsgər adlı İran vətəndaşından aldığını və həmin şəxsin göstərişi ilə paytaxtda narkotik vasitələrin satışını təşkil etdiyini bildirib. Müsahib bundan qabaq tanış olduğum İran vətəndaşı Əsgər adlı şəxslə tanış olduğum. Nəşə atırdı, gedib götürüb gətirdim. Bundan üçüncü dəfə idi. Polis əməkdaşları tərəfindən tutuldum. İdarəyə gətirildim. Üzərimdən bir büküm narkotik vasitə olan nəşə tapıldı. Evə başlıq kesirlərkən qalan nəşəni təqdim etdim. Aşkar edilən faktlarla bağlı Səbayıl rayon polis idarəsində araşdırmalar davam etdirilir. Səbayıl rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan digər şəxslərin də ifşa edilmələri istiqamətində əməliyyatlar davam etdirilir.